Komissiyasının 2017-ci ilin birinci yarısı üzrə monitoring və qiymətləndirilməsinin nəticələrini açıqlayıb. Bunlar Milli İqtisadiyyat Perspektivi üzrə strateji yol xəritəsi, kənd təsərrüfatı məhsullarının istehsalına və emalına dair strateji yol xəritəsi, logistika və ticarətin inkişafına dair strateji yol xəritəsi, maliyyə xidmətlərinin inkişafına dair strateji yol xəritəsi, kommunal xidmətlərin inkişafına dair strateji yol xəritəsidir. Artıq bütün strateji yol xəritələri üzrə icra faizleri müəyyənləşmişdir. Milli İqtisadiyyat Perspektivi üzrə icra faizi ən yüksək olaraq 62% qeyd alınmışdı. İkinci yerdə mənzil təminatı üzrə strateji yol xəritəsi 56% gəlir. Sonrakı yerlərdə turizm 42%, kənd təsərrüfatı 31%, logistika və ticarət 29%, maliyyə xidmətləri 29%, peşə təlimi və təhsili 29%, telekommunikasiya və informasiya texnologiyaları 27%, kənd təsərrüfatı kiçik və orta sahibkarlıq səviyyəsində istehlak mallarının istehsalı 29%, icra vəziyyəti qeydə alınmışdır. Bəzi qurumlar ilin birinci yarısında strateji yol xəritələrində göstərilən öhdəliklərin 100%-ni həyata keçirməyə nail ola bilib. İcra vəziyyətini biz təkcə strateji yol xəritələri üzrə deyil, eyni zamanda ayrı-ayrı qurumlar üzrə də təqdim etmişik. Xüsusi olaraq qeyd etmək lazımdır ki, 2017-ci ilin ilk yarısında Maliyyə Sabitliyi Şurası üzərinə düşən bütün öhdəliklər yerinə yetirilmiş və icra faizi 100% qeydə alınmışdır. Daha sonraki qurumlar Azərenerji bütün üzərinə düşən vəzifələrin 75%-ni yerinə yetirmişdi. Maliyyə Nazirliyi 69%, Turizm Şurası 67%, Mənzil İnşaatı Dövlət Agentliyi 60%, Asan Xidməti 57%, Əmlak Məsələləri üzrə Dövlət Komitəsi isə 53% göstəriciyə nail olmuşdu. 2017-ci ilin birinci yarısında 16 qurum strateji yol xəritələrində göstərilən öhdəliklərin 50%-ni icra edib. 20%-sinin icra faizi isə 50%-dən aşağıdır. 3 qurum hələlik heç bir fəaliyyətə başlamayıb. Onların ilin ikinci yarısında işlərə başlaması planlaşdırılır. Səid Babazadə, Fuad Kərimov, CBC.